أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Qəlbləri qorxuya salan, qəlbləri qorxuya salan nədir? Sən hardan biləsən ki, qəlbləri qorxuya salan nədir? O gün insanlar ətrafa səpələnmiş pərvanələr tək olacaqlar. Dağlar isə didilmiş yun görkəmi alacaqdır. O gün kimin tərəziləri ağır gələrsə, xoşbəxt güzaran sürəcək. Kimin tərəziləri yüngül gələrsə, məskəni haviyə olacaqdır. Sən hardan biləsən ki, o nədir? O, çox qızmar bir oddur.